Ay götür kamera lan bunu. Dünən Azərbaycan Xalq Cəbhəsi Partiyasının sədri Əli Kərimlinin mühafizəçisi Ruslan Əmirlinin saxlanılaraq naməlum istiqamətə aparıldığı haqda məlumat vermişdik. Özünü Milli Fədailər Hərəkatın sədri adlandıran və bir müddətdir sosial şəbəkələrdə silahlı şəkilləri və qalmaqallı açıqlamaları ilə gündəmə gələn Fuad Muradov bu işdə əli olduğunu kanalımıza müsahibəsində açıq şəkildə etiraf etmişdi. Mənim arxamca durub AK CHP ağzından gəlir. Dünən Əli Kərimliyə zəng eləmişəm, götürür Nicat Abdullahzadəyə haqq qazandı. Dünən axşam mənə verdiyi suala bax. Əli Kərimli deyir ki, Ruslanı mıxlayarsan, gözü deyir geri götürsün. Dedim, götürmürəm. Mıxlayaram dedim, o tərəfə də keçərəm. Bax, bunlar çox ciddi ittihamlardır. Ha, bax, misal üçün, mən indi bu mənə əsas verir ki, Facebookda yazım ki, Ruslanın itməyində Fuad Muradovun əli ola bilər. Misal üçün, yaxud da ki, əli var. Yaxud da şeylə, əli də var, hər şey də var. Ya açıq... Etiraf edirsən. Ki, mən onlara əlimi bağlı. Bəy, təhqir eləmə. İcazə versən, mən Facebookda status yazım ki, Milli Fədailər Hərəkatı Ruslanın saxlanılmasında ya qaçırılmasında öz rolu olduğunu deyir. Qaçırılmasında yaz elə. Yəni, qardaşım, ya, açıq şəkildə yaza bilərəm. Heç kimdən qorxacağımız, çəkinəcəyimiz yoxdur. Kim ki, bizə dil uzadacaq, kim ki, dövləti mühafizə edən insanlara dil uzadacaq, cəzasını da tapacaq. Qaçırılmasında... Qaçırılmasında... AKCP üçün bir dənə görkəmdir, vəssalam. Qoy görk olsun AKCP-nin gənclərinə ki, bizlə heç kim oyun oynamasın. Yəni, qaçırılmasında əlin olduğunu deyirsən də sən, etiraf edirsən. Qardaşım, mən Ankaradayım, hələ ki. Yox, bildim də sən qaçırmasan belə, kiməsə deyə bilərsən, qaçıra bilər, güc strukturu olsun. Ola bilər, hər şey ola bilər, həyat. Yəni, etiraf edirsən. Milli Fədailər Hərəkatının adına yaz. Yaz, qardaş, yaz. Nə istəyirsən yaz, Nurlan. Yetər ki, dövlətimizin sütunlarına ziyan gəlməsin. Yetər ki, bu qara gürcülər siyasət yolunu seçsinlər, xaos yolunu yox. Ha, oldu bəs. Sevə-sevə siyasətə təhrik eləmək lazımdır. Döyə-döyə yox. Sevə-sevə. İstəyirlər, örgədər, istəmirlər, məcbur edək. Nə var ki? Bu haqda Bakı Şəhər Baş Polis İdarəsindən məlumat almaq cəhdlərimiz baş tutmamışdı və axşam saatlarında Ruslan Əmirlinin Yasamal rayonu 29-cu polis bölməsində olduğu bildirildi. Ruslan Əmirlinin hansı səbəbdən saxlanıldığı isə açıqlanmadı. Bugün səhər Ruslan Əmirli 29-cu polis bölməsindən Yasamal rayon məhkəməsinə gətirilib. Məhkəmə qarşısına gələn AXCP üzvləri məhkəmə zalına buraxılmayıblar və ərazidən məcburi şəkildə uzaqlaşdırılıblar. Uzaqlaşdırır. Deməli, bu gün bildiyiniz kimi AXCP fəal Ruslan Əmirlinin barəsində Yasamal rayon məhkəməsində məhkəmə prosesi keçirilməli idi və keçirilir də. Sadəcə məhkəmə süni şəkildə qapatılaşdırılır və biz Ruslan dostları olaraq, partiya fəalları olaraq zor gücündə polisin belə deyək ki, öz başına quldurcasına davranışlarına, nalayiq söyüşlərindən ərazidən uzaqlaşdırılmışıq. Demək olar ki, məhkəmədən təxminən 100-150 metr əraziyə qədər bizi zor gücünə uzaqlaşdırıblar. Xanım jurnalistlərə qarşı belə deyək, şiddət göstərmək bu hiss göründü, bu belə məqamlar oldu. Və biz bugün indi hal-hazırda məhkəmə qərarını gözləyirik. Vəkil Cavad Cavadovdur. Biz Ruslan Əmirli dünən qeyri-müəyyən şəxslər tərəfindən, 7-8 nəfər mülki geyimli şəxs tərəfindən diaqnostika xəstəxanası qarşısına uğurlanıb faktiki mülki maşın tərəfindən və 29-cu bölmədə saxlanılıb gecə. Bu gündə biz qərar gözləyirik hal-hazırda. Bizə heç bir şey deyilmir. Gözləyirik ki, vəkil Cavad Cavadov
son hökmünə xəbər tutacaq və bizim məlumatlandıracaq. Həmişəki kimi mətbuata qarşı da təzyiqlər olub. Polis jurnalist Nurlan Qəhrəmanlıya təzyiq göstərərək çəkiliş etməsinə maneçilik törədib. Yaxınlarma! Götür kamerayı burada! Elvi çək, şunlar istəmə! Nasıl üzülməsin? Dekler de orada söyleyeceğim. Araldır! Araldır! Araldır məndə! Araldır məndə!